Hər vaxtınız xeyir olsun YouTube kanalı izləyicilərim. Siz salamlayıram. Bugün mən sizə Abşeron Rayhanı Məhəmmədliyin girişində yola yaxın super bir ev satışa çıxıb. 2 mərtəbədən ibarətdir. 2 sot torpaq sahəsində tikilmişdir. Özünə tikilmə evdir. Gördüyünüz kimi xodmani bir 2 mərtəbədir. Ara kəsməsi monolitdir. 3 daş kürsü də tikilmişdir. Super təmirlidir. Həyətində belə qazon əkilmişdir, dekorativ ağaclar əkilib, gül çiçəyi var və evin arxa hissəsinə də fırlanmaq mümkündür. 2 mərtəbəlidir. Keçə evin içərisinə. Gördüyünüz kimi xoldu, belə balıcı bir xoldu. Bu cür isti poldu. Keçir evin qonaq otağıdır. Gözəl bir qonaq otağıdır gördüyünüz kimi. Super bir evdir. Qonaq otağıdır və koridordan girişdə sonda belə bir otaqdır. Yəni mətbəx görmək olar. Qonaq otağından belə istib oldu. Ara kəsmə monolitdir. Sağda mətbəx yerləşir. Birinci mərtəbəsində bir mətbəx, bir yataq otağı, bir zaldır bildiyiniz kimi. Və keçir evin üçüncü mərtəbəsinə. Evin üçüncü mərtəbəsi də monolitdir, ara kəsməsi. Solda belə bir yataq otağıdır, balkona çıxışı var. 140 kvadrat metrdən ibarətdir. İkinci belə yataq otağıdır. Polo laminatdır. Santar qovşağıdır. Evin içərisində. Sonda belə üçüncü yataq otağıdır. 5 otaqdan ibarətdir. Təcili satılır. Qiymət 8000 riyal alıcıma endirim olunacaq. Sənəd bələdiyyə şəhadətnaməsidir. Təcili satılır. Pəncərəsi şəbəkədir.